Təxminən 4-5 ay bundan əvvəl 100 dollarla bir trading challenge seçmək istəyirdim. Yəni istəyirdim ki 100 dollarla trading edeyim və bir həftə ərzində ya da bir ay ərzində nə qədər gəlir elədim ya da ziyan elədim ona görüm. Həmin 100 dolları bir Türk broşür vasitəsilə hesabıma yatırdım, onların qurumunda hesab açdım və trading eləməyə başladım. Bu videoda sizə həmin dövr ərzində başıma nələr gəldi, onlardan bəhs edəcəm. Üstəlik siz bu videoda necə bir nəticə çıxarmalısınız, onları izah edəcəm və əvvəlcədən qeyd edim ki, bu heç bir yatırım tövsiyəsi deyil, sadəcə bütün təcrübələrimi sizə danışmağa çalışıram. Elə isə vaxt itirmədən bu tərzdə daha çox videolar görmək üçün kanala abunə olmağı unutmayın. Biz isə başlayaq. Deməli, əvvəlcə dediyim kimi, mən Türk bir broker tapmışdım və həmin broker mənə öz qurumunda hesab açmışdı və bəzi təməl bilgiləri öyrətmişdi. Amma onun öyrətdiyi bilgilər təbii ki, yetərli olmayacaqdı. Sadəcə mən həmin 100 dollarla nələr edə bilərəm, onları görmək istəyirdim. Beləcə 100 dolları hesabıma yatırdım və trade eləməyə başladım. Mənə necə alış eləməyə olduğumu, necə satış eləməyə olduğumu göstərdi və mənə hər gün müxtəlif siqnallar atırdılar. Məsələn, hər hansı bir metalda və yaxud indeksdə ya da valyutada hansı səviyyədə alış eləməli olduğumu, hansı səviyyədə satış eləməli olduğumu mənə atırdılar. Mən də onlardan birini seçib eləməli idim. Amma mən təbii ki, buna razı olmadım. Dedim ki, özüm öz istədiyim kimi trade eləyə bilərəm. Ona görə də başladım öz ağlıma gəldiyi şəkildə trade eləməyə. Sadəcə baxırdım ekranda olan rəqəmlərə və yaxud qrafikalara. Qrafiklər aşağı indikdə, daha doğrusu qiymət aşağı indikdə alış həyata keçirdim. Qiymət yuxarı qalxdıqda isə satış həyata keçirdim. Əslində hər şey yaxşı gedirdi. İki gündə 100 dolları 200 dollara çevirməyə başladım. Ondan sonra dedim ki, artıq bu trading bu qədər asan imiş. Yəni insanlar niyə bunu bu qədər çox şişirdilər? Təbii ki, sonrası belə olmadı. Mən bu aldığım özgüvən sayəsində başladım daha böyük əmsallı, yəni daha çox riskli tradelər eləməyə və nəticədə bir gün içində hesabım stop oldu. Yəni bütün qazandıqlarımı, eləcə də öz depozitimi, yəni yatırdığım 100 dollar itirdim və hesabım tamamilə sıfırlandı. Welcome to real life. Beləcə işin ciddiyyətini başa düşdüm və bildim ki, artıq bir neçə video izləməklə və yaxud bəzi şeyləri oxumaqla trade eləmək mümkün deyil. Təbii ki, bunu öyrənmək üçün illər lazımdır və vaxtınızı ayırmalısınız. Və mən bütün işləmələri qızıl üzərindən həyata keçirirdim, çünki qızılın qiymətinə və yaxud onun qrafikasına azdan çoxdan bələd olduğuma görə digərlərinə elə də çox risk eləmirdim. Amma yenə də buna rəğmən müxtəlif xəbərlər sayəsində və mənim də stop loss deyilən, yəni bizim risklərimizi sınırlayacaq səviyyələri qoymadığıma görə hesabım stop olundu və bir gün içində demək olar bütün pulu itirdim. Və bundan sonra artıq başladım trading haqqında daha çox öyrənməyə. Bütün sosial mediamı traderlərlə doldurdum, müxtəlif kanallardan trading haqqında məlumatlar toplamağa çalışdım və indikatorları öyrənməyə çalışdım. İndikatorlar hər hansı bir hissənin və yaxud elementin qiymətlərini ölçən, sizə müxtəlif siqnallar verən, məsələn al-sat siqnalları verən və bəzi analizləri eləmək üçün işimizə yaran vasitələr. Bu analizlər təbii ki TradingView üzərindən aparılır, amma mən ilk başlarda təbii ki analiz eləmədiyimə görə digər analiz eləyənlərə, yəni daha güclü strategiyaları olanlara məğlub oldum. Amma ilk təcrübəmdən bəzi şeyləri öyrənmişdim. Yəni əvvəlcə onu öyrənmişdim ki, trading əslində insanların bir-birləri yarışmasıdır. Yəni əgər insanlar heç biri al və sat siqnalları verməsələr, yəni hər hansı bir məhsulu, elementi almasalar ya da satmasalar, qiymət elə orada da sabit olaraq qalacaq. Yəni əslində o qrafikin hərəkəti insanların alış və yaxud satış psixologiyasına bağlıdır. Burada da məlum olur ki, əsas olan insanların psixologiyasıdır. Yəni bu gördüyümüz indikatorlar və yaxud siqnallar elə insanların psixologiyasına əsaslanaraq hərəkətə keçir. Yəni əgər yuxarıda bir direnç nöqtəsi varsa, insanlar o hissəyə gəldikdə satdığına görə, yəni ondan yuxarı keçmədiyinə görə o nöqtə direnç nöqtəsi adlanır. Yəni hər şey insanlarla bitdiyinə görə mənə də lazım olan əsas insanların psixologiyasını öyrənmək idi və mən də bunun üçün çalışırdım. Müxtəlif indikatorları öyrəndim, bir çox qeydlər apardım və başladım daha bir 100 dollar yatıraraq özüm tradelərimi eləməyə. Bu dəfə artıq heç bir siqnaldan istifadə eləmirdim, sadəcə TradingView üzərindən analizlərimi eləyirdim və analiz nəticəsində işləmlərimi açırdım. Əgər gözləyirsinizsə ki, burada itirdiklərimi yenidən geri qazandım və s. kimi şeylər deyəcəm, amma təəssüf ki, belə bir şey olmadı. Welcome to real life. Yenidən yatırdığım 100 dollar da yenə burada itirdim. Amma bu dəfə hər şey fərqli idi, yəni trading haqqında, psixoloji haqqında, analiz eləmək haqqında, indikatorlar haqqında daha çox şey öyrənmişdim. Ümumiyyətlə, öz tradelərimi eləyirdim, yəni öz analizlərimi eləyirdim və həmin analizlərin nəticəsində trade eləyirdim və artıq bu tradin uğurlu və yaxud uğursuz olması tamamilə mənim məsuliyyətimdə olduğuna görə bu dəfə daha yaxşı idi, yəni əvvəlki nisbətən daha yaxşı hiss edirdim, yəni uduzanda artıq əvvəlki həyəcan yox idi, demək olar ki, itirmə psixologiyasına qalib gəlmişdim. Ona görə ümid edirəm ki, bu ikinci itirdiyim 100 dollar mənə daha çox şey qatdı. Təbii ki, hər şeyi burada yarımçıq qoymayacağım, sadəcə bilirəm ki, daha peşəkar dəstək almağa ehtiyacım var və yaxud təlim keçməyə ehtiyacım var. Ona görə də əvvəlcədən təlim alıb, yəni bu işi peşəkarlardan öyrənib daha sonra trade edəcəm və təbii ki, nəticələri də sizdən bölüşəcəm. Amma ümumiyyətlə yaşadığım bütün təcrübə mənə çox şey qatmış oldu və ən əsası tradingi sevdiyimi və nə qədər çox
traderime istediğimi bana gösterdi. Bu arada kripto hakkında da biraz danışmak istedim. Bildiğiniz gibi kripto valutalar heç bir dövlete bağlılığı olmayan, sadece bir blockchain vasitesiyle toplanan valuta növlerdir. Yani bu valutaların heç bir mənbəyi yoxdur. Aslında onun mənbəyi sadece dəstəkçisi yaradan, onu quran gruplardır veya komandalardır. Ondan başka heç bir mənbəyi olmadığına göre daha çok risk təşkil edir. Ve ona göre de mən elə ilk başta kriptodan yox, daha çok dəstəyi olan Qızıldan veya Forex Trade'dan eləməyə başlamışdım ki, daha çok pul itirmeyim ve yaxşı bunu eləmişim, yoxsa kriptoda daha çok pullar itirirdim belki de. Yani kısacası bu videodan ne nəticə almalısınız, istəyirsiniz ondan bəhs edeyim. Heç vaxt bəzi videolara, siz şindikləndirici videolara aldadaraq trading məsələlərinə daxil olmayın. Çünki hətta mən buna aldanmayaraq belə daxil olsam belə, nə qədər ciddi yanaşsam belə, yenə də pul itirirəm. Amma siz də çalışın ki, heç bir peşəkar təlim almadan və yaxud maksimum şəkildə yaxşı öyrənmədən ya da demo hesablarda yetərincə sınaqlardan keçmədən birbaşa canlı vasitə ilə canlı pullarla trade etməyə çalışmayın, çünki əsasən itirə bilərsiniz. Üstəlik trading demək olar ki 80% psixologiyadan ibarətdir. Yəni əgər trade etmək istəyirsinizsə, insan psixologiyası haqqında məlumatlı olmalısınız, onlar haqqında kitablar oxumalısınız, məqalələr oxumalısınız və İnsanların artık ne zaman alış edeceğini, ne kadar zaman satış edeceğini bilmek lazımdır ve bunu önceden görmek lazımdır. Tabii ki bundan alada bütün ekonomik haberler, ekonomik durumlar da kıymetlere təsir edilir. Ona göre de bunları da nəzarətdə saxlamaq lazımdır. Ümumi olarak çok karışık bir durumdur, bunu bilirəm, ama sizin hayatınızı değiştirebilecek bir iş yöntemdir, yani modelidir. Ve beləcə bu videoda ümumi olarak başıma neler geldi, onlardan bəhs edelim. Ve ne kadar çok udursam da, yani 200 dolar itirməyim aslında o kadar önemli değil. Sadece öğrenmeyim ve artık neyi elmeye olduğumu bilmeyi benim için önemliydi. Sadece bunu hem video çekmek için hem de ki sənətçilere göstermek için eləmişdim. Hələ isə bu kadar. Başka bu tarzda videolarda görüşmek ümidiyle. Sağ olun.